Realda sizlerle tamaşaçılar. Hazırda Azerbaycan-Rusya sərhədinin 0-cı nöqtəsindeyim. Yəni Samır buraxılış mərtəqəsində. Və arxamda gördüyünüz bu avtobus Rusya tərəfdən gəlir və Azerbaycan ərazisində daxil olur. Və bu avtobus vasitəsilə ölkəmizə 250 Azerbaycan vətəndaşı, 250 həm yerlimiz ölkəyə qaytarılır və bir neçə belə avtobuslar vasitəsilə növbəli şəkildə Azərbaycan vətəndaşlarını Azərbaycan tərəfə, Rusiyadan Azərbaycan tərəfə gətirirlər. Qeyd etmək istəyirəm ki, azərbaycanlılar Rusiya Federasiyasının Azərbaycanla sərhədi yaxınlığında yerləşən Məhərrəm kənd rayonunun Kullar kəndində yerləşdiriliblər. Onların orada çadırlarda hər bir şəraiti yaradılıb və artıq bir neçə gündür ki, onlar həm Azərbaycan dövlətinin, həm də Rusiya Federasiyasının ciddi nəzarətindədirlər. Biz hazırda Samur buraxılış məntəqəsindəyik və üzümüzə gələn dəqiqələrdə azərbaycanlıların, həm yerlərimizin ölkəyə gətirilməsi davam etdiriləcək. Qeyd etmək istəyirəm ki, biraz qabaqda, biraz irəlidə Fövqəladə Hallar Nazirliyinin keşidiləmək üçün test götürüb, sonra həmin vətəndaşları karantinə almaq üçün xüsusi çadırları hazırlanıb, qurulub və həmin vətəndaşlardan test alındıqdan sonra vətəndaşlarımız, həm yerlərimiz həmin çadırlara yerləşdiriləcəklər və bir həftə karantin müddəti bitdikdən sonra növbəti testi verərək artıq öz vətənlərinə, Azərbaycanımıza, öz evlərinə qayıda biləcəklər. Real TV-nin efirini izləyin, çünki növbəti buraxılışlarımızda bu barədə daha ətraflı məlumatları diqqətinizə çatdıracağıq. Dünyada və ölkədə baş verən ən son məlumatlar və ən son hadisələrdən xəbərləriniz olması üçün realı mütləq izləyin və real olana istinad edin. Bizdən sərəli bu qədər. Qeyd edim ki, Real TV Azərbaycan-Rusiya sərhədindən xəbər verirdi. Salamat qalın.